Masallıda avtomobil kanalı aşıb, bir nəfər dünyasını dəyişib, bir nəfər xəsarət alıb. Hadisə rayonun Ərkivan qəsəbəsi ərazisində baş verib. Belə ki, Niva markalı avtomobil yoldan çıxaraq su ötürücü kanalı aşıb. Hadisə zamanı minik avtomobilinin sürücüsü 32 yaşlı Müşfiq Kərimov su kanalında boğularaq ölüb. Onun meyidi Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin xilas ediciləri tərəfindən xüsusi xilas etmə alət və avadanlıqlarının vasitəsilə suyun içərisindən çıxarılaraq aidiyyat üzrə təhvil verilib. Qəza zamanı xəsarət alan sərnişin 24 yaşlı Talih Kərimli isə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır.